Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Bugün Master nömrə 1 tədris mərkəzinin ümumi sınav imtahanı nömrə 9 sınavında ingilis dili fənni üzrə tapşırıqlarının izahına baxacağıq. Mən Master nömrə 1 tədris mərkəzinin ingilis dili müəlliməsi Meyitzadə Xədicə bugün sizlərə həmin sualların izahını təqdim edəcəyim. Təbii ki, listeningdən başladığımız üçün öncəliklə onun mətni ilə tanış olaq və listeningi dinləyək. Listen and answer the questions 1 to 6. The International Federation of Journalists is the largest global organization for media workers in the world. It aims to protect and strengthen the rights and freedoms of journalists. It is also working for social justice, labor rights, and human rights. The IFJ fights against poverty and corruption. The organization supports journalists when they fight for their industrial and professional rights. The Federation has established an international safety fund to provide humanitarian aid for journalists in need. It was first founded in Paris in 1926. The Federation was reopened twice in 1946 and in 1952. Today, the IFJ represents around 600,000 members in more than 100 countries. The main office is located in Brussels, Belgium, and its official languages are English, French, and Spanish. Ümid edirəm, dinləyə bildiniz. Deməli, çox rahat və anlaşılıqlı mətindir. Burada Beynəlxalq Jurnalistlər Federasiyasından söhbət gedir ki, media işçiləri üçün ən böyük qlobal təşkilat hesab olunur. Əsas məqsədi nədir? Təbii ki, media işçilərinin hüquqlarının, azadlıqlarının müdafiəsi, sosial ədalətin, iş qayda qanunlarının və insan hüquqlarının da müdafiəsi nəzərdə tutulur bu federasiyada. Həmin bu təşkilat korrupsiya şəraitindəki yoxsulluğa da qarşıdır və jurnalistləri dəstəkləyir, onları professional hüquqlarını dəstəkləyir. The Federation has established, baxın, yazılıb ki, bu federasiya International Safety Fund təşkilatının əsasını qoyub. 1926-cı ildə əsası Parisdə qoyulub bu təşkilatın. İki dəfə açılıb, 1946-cı ildə və 1952-ci ildə iki mərhələdə açılıb. Today, hazırda IFJ, yəni bu təşkilatı 600 min üzvü təmsil edir, hansı ki 100 ölkədə, 100-dən çox ölkədə. Baş ofisi Brüsseldədir, Belçikanın Brüssel şəhərindədir. Onun rəsmi dilləri English, ingilis dili, fransız dili və ispan dilidir. İndi keçid alaq suallara, görək cavabları neymiş. What's the passage mail about? Passage nə haqqındadır? Cavabımız elə A bəndidir. The missions of the IFJ. Sırf bu təşkilat haqqında məlumatlar verir və onun missiyalarını göstərirdi. B bəndi, C, D, Y heç biri olmaz. Nəyə görə? Ola bilər ki, bunlar haqqında bir cümlə keçib. Məsələn, Member countries. Bu haqqda cümlə keçməyib. Hansı ölkələr üzvdür bilmirik. Official languages. Bəli, bu barədə bir cümlə var idi, lakin mətinin məqsədi o deyil. IFJ as a defendant of journalists. Bu təşkilatın jurnalistlərin müdafiəçisi kimi. Cavab bu deyil. Təkcə jurnalistləri müdafiə eləmirdi bu. Həm də insan haqlarını müdafiə edirdi. Korrupsiyaya, yoxsulluğa qarşıydı. Humanitar yardımlar var idi. Yəni, bu D bəndi təkcə götürülə bilməz. Y bəndi isə sadəcə bir cümlə keçib ki, əsası qoyulub bu IFJ şirkət tərəfindən International Safety Fund-a. Amma ki, cavab o deyil. Keçir ikinci bəndə. Which is not mentioned? Not mentioned. Yəni, bu barədə söhbət getməyib. Hansı mətnə əsaslanmır? IFJ has established a safety fund for journalists. Bəli. Bəli. Yəni, şirkət, bu korporasiya safety fund təşkilatının əsasını qoyub. B bəndində Global Organization for Media Workers tamamilə doğrudur. Yəni,
işçiler için, medya işçiler için global teşkilattır. Təşkilat jurnalistlerin profesyonel hüquqlarını, iş hüquqlarını dəstəkləyir. Təbii ki, dəstəkləyir. C-də düzdür. Y-də düzdür. Çünki niyə? O, jurnalistlerin azadlığını müdafiə edir. Bir dənə D bəndi səhvdir. Çünki 1962 tarixi heç mətində heç vaxt keçmədi. Ona görə də D-ni səhv olaraq götürürük. Üçüncü, how many languages are used by organization and which one is not mentioned? İki mərhələli sual var burada. Neçə dil təşkilat tərəfindən istifadə olunur, used olunur və hansının adı keçməyib? Hansı dilin adı keçməyib? Deməli, neçə dil oldu? İngilis dili, fransız dili və ispan dili. Üç dil və hansının adı keçməyib? Təbii ki, Turkish yox idi. Orada bu üç dilin arasında yoxdur. Ona görə cavabımız D bəndi 3 olur. Davam edirik. Dördüncü sual. Choose a correct answer. Düzgün cavabı seç. Bu təşkilat, yəni IFG təşkilatı nəyə qarşı mübarizə aparır? Təbii ki, kasıbçılığa, yoxsulluğa və korrupsiyaya. 1-4 düzgün cavab olacaq. Social justice. Yaxşı bir şeydir, sosial ədalətdir. Labor rights, iş hüquqları. Yəni, ikisini qorumaq üçün mübarizə aparıb. İkisinə qarşı yox. Against qarşı deməkdir. Əgər fight for yazsaydı, siz 2-3-ü rahatlıqla götürə bilərdiniz. Amma against qarşı olduğu üçün 1-4 cavabını götürürük. Davam edək. Choose a correct statement according to the passage. Yenə düzgün cavab istəyir bizdə. Biz də ona düzgün cavabı təqdim eləməliyik. It was first established in Brussels. Xeyr, Brüsseldə əsası qoyulmuyor. Əsası 1926-cı ildə Parisdə qoyulub. Yenə yazır, 46-cı ildə əsası qoyulub. Xeyr, baş ofis Parisdədir. Baş ofis hazırda Brüsseldədir. Əsası Parisdə qoyulmuşdu. İki dəfə açılıb, bəli, düzdür. It has 600 members. Xeyr, 600 üzvü yoxdur. 600 min üzvü var. Bu da ona görə səhvdir. Cavabımız olacaq 5-də D bəndi. Gördüyünüz kimi listening suallarına baxdıq. İndi keçid alaq qapalı tipli test tapşırıqlarına. You have a language barrier? Yes, at the last conference. Ümumiyyətlə yadda saxlayın. Bitmiş zamanla sual veririksə ona keçmiş zamanla cavab verə bilərik. Yəni, bu mümkün haldır və çox işlənir. O soruşur ki, sən heç dil bariyerindən rastlaşmışsan, yəni bunu təcrübə eləmişsən, dil bariyeri nə deməkdir? Yəni, danışa bilmirsən o dildə, amma ehtiyacın var o dildə danışmağa. Buna dillər dil maniyəsi. Have you ever experienced a language barrier? O da deyir, yes, I experienced it at the last conference. Sonuncu konferansda mən bunu təcrübə etdim. Cavabımız olacaq D bəndi. Yeddinci sual. Which of the following are correct? Hansı variantlar düzgündür? They didn't. Baxaq. They didn't at the door. Gördüyünüz kimi bu kompleks object, yəni mürəkkəb tamamlıq dərsidir. Mürəkkəb tamamlıq dərsində biz nə demişdik? Let üstə gəl tamamlıq, üstə gəl toolsuz fail. Let və make-in qaydası var idi. Let və make feillərindən sonra tamamlıq gəlir və toolsuz fail istifadə olunur. Ona görə də biz mütləq şəkildə biri düz götürməliyik. İkidəki səhvimiz to-nu işlətməkdir. Ona görə ikini düz götürmürük. Make us bank. Bəli. Üç də düzdür. To-suz fail istifadə olunur. Make we. Ümumiyyətlə, feildən sonra obyekt əvəzliyi gəlir. Bu şəkildə şəxs əvəzliyinin işlənməsi doğru deyildir. 5-də ask us to bank tamamilə düzdür. Ask-dan sonra obyekt əvəzliyi,
və tulu fiil işlənir. Cavabımız nə olur? A, bəndi. 1, 3, 5. 8-ci sual. Choose the correct answer with the verb in the passive voice. Passive voice ilə bağlı deyə düzgün cavabı seçin. Təbii ki, aktivdə verib cümləni, active voice-da, yəni məlum növdə. Did Mr. Reed object to etiraz etmək? Deməli, deyir ki, Mr. Reed etiraz etdi your proposal to present his new documentary on the BBC. Sənin təklifinə to present his new documentary. Burada. Deməli, cümlə nə yerdədir? Cümlədə deyir ki, Mr. Reed onun BBC-də sənədli film təqdim etməyinə object to your proposal. Aha. Qarşı çıxdı. Object to your proposal. Burada bizim tamamlığımız your proposal. Yəni sənin təklifin. Your proposal. Feildən sonra gələn tamamlıqdır. Ümumiyyətlə cümlədə tamamlığın yeri feildən sonradır. Yəni, çox axtarmağa ehtiyac olmur. Onsuz da tamamlıq harada gələr? Feildən sonra. Biz də feildən sonraya baxırıq ki, your proposal lap yaxşı. Deməli, cümlə necə olacaq? Sən buna cavab verməlisən. Bu sual verib, sənin təklifinə etiraz etdi mi? İndi sən də cavab verməlisən ki, mənim təklifimə ya etiraz olundu, ya da etiraz olunmadı. Avtomatik olaraq, your proposal olacaq my proposal, yəni mənim təklifim. Çünki cavab verirsən axı bir adama. Yazırsan ki, yes, my proposal was objected to. Bəli, mənim təklifim rədd edildi, etiraz olundu ona. Qarşı çıxıldı, etiraz olundu. Baxın, burada keçmiş zaman olduğu üçün siz də keçmiş zamanda verməlisiniz passive voice-u. Keçmiş zamanın passive voice-u to be üstə gəl participle to qaydamızdır. To be-nin formaları da keçmiş zamanda hər birimizə bəllidir. Was və were. 10-suz da burada bir neçə cavabı qrammatika ilə çıxa bilərdiniz. Hansı cavabları? Təbii ki, B bəndini, C bəndini və eyni zamanda D bəndini. A ilə Y arasında qalanda biz anı götürə bilmərik. Çünki bizim tamamlığımız your proposal-dırsa, tamamlıq mübtəda yerinə gəlməliydi. Maksimum 2 variant arasında qala bilərdiniz. 2 variantdan da düzgün cavabınız Y bəndidir. 9-cu sual. Which of the following is correct? People prefer to become doctors. Cəm isim gəlib. Nədən sonra cəm isim gələr? Ümumiyyətlə, bu yanda da want to become, xəbər də cəmdədir. Yəni, want-a s artırılmamağı sənə bildirilir ki, mən üçüncü şəxsin təkində deyiləm. Üçüncü şəxsin təkində deyiləm, yəni cəmdəyim. People da cəm isimdir, gördüyünüz kimi. Cəmlə, bu da cəmdir, bu da cəmdir. Hansını işlətməliyim? Some people prefer to another isimsiz işlənməz. A bəndi səhvdir. C bəndi səhvdir. Çünki ikinci tərəfdə isim yoxdur və sizin bunu işlətməyiniz səhvdir. Daha sonra qalırıq B, D, Y arasında bunlardan hansıdır cavab? Elotdan sonra isim gəlməz. İsim gəlməz. Qalırıq B ilə D arasında. Z, A, Z, want olmazdı. Z, A, Z-dən sonra bir isim gəlməliydi. Yəni, Z, A, Z, people olmalıydı. Z, A, Z yalnız bir halda təkcə işlənə bilir. O da ikisindən digəri mənasında. Burada isə elə bir hal yoxdur. Z, A, Z-nin təkdə işlənməyinə dair heç bir hal yoxdur. Ona görə cavabımız D bəndidir. Samdan sonra cəm isim və Azərsdən sonra təbii ki, cəm bildirən fiil. 10-cu sual. Choose the correct variant. Düzgün variantı seç. There are educational programs on TV, but I prefer to watch only of them. Bu suala düzgün cavab verməyə çalışaq. Belə deyək. Only necə işlənirdi? Yəqin ki, bilirsiniz. Only if you, only a little. Program sözü sayılan cəm isimdir, gördüyünüz kimi.
Yani siz oradaki little maç söhbətini yığışdırmalısınız. Only much of Sam, only little of Sam, yəni bu onsuz da sayılan isimdir. Burada little-la maçın yeri yoxdur ki əvəz eləsin. A lot of Sam, only a lot of Sam deyə bir şey yoxdur. Cavabımız qalır A ilə C arasında, yəni. A ilə D arasında, üzr istəyirəm. A düzdümü, D düzdümü? Baxaq, there are many educational programs on TV. Televiziyada çoxlu proqramlar var, təhsil proqramları. Lakin mən onların azını izləməyi seçirəm. Only a few. Only a few hissəsində problem yoxdur. Lakin A və D arasında biz seçim eləyə bilməyəcəyik. Ona görə yəqin ki, bu sualda sizə hər iki variant da düz hesab olunacaq. Çünki A və D bəndləri ikisi də düzdür. Çox da deyə bilər və yaxud da televiziyada kifayət qədər, if you bilirsiniz də azdır, amma kifayət mənasını verir. Yəni, ebi yox, var mənasında. Yəni, bir az var, mən lap azın. Only if you, few-ya bərabərdir. Only if you, few-ya bərabərdir. Biraz var, amma mən demək olar ki, çox azına baxıram deməkdir. Only if you. Aydın oldu. A və D variantları hər ikisində düz günlüklə qarşılaşırıq. A bəndində çox var many educational programs. Mən azına baxıram. D bəndində yenə eyni şeydir. Biraz var, eybi yox. Amma mən yenə azına baxıram. Ona görə A və D-yi də seçim eləyə bilmədiyimiz üçün ikisi də düzdür. Sonra davam eləyək. On birinci sual. Make up a dialogue. Cavabımız burada A bəndidir. Gəlin, baxaq. Hello, Nick. Hara gedirsən? Where are you going? O da deyir ki, to the library. Mən gedirəm kitabxanaya. I didn't know you were fond of going there. Mən heç bilmirdim ki, to be fond of, istəmək, xoşlamaq. Mən heç bilmirdim ki, sən oraya getməyi xoşlayansın, xoşlayırdın. O da deyir ki, sən haqlısan. You are right. I seldom visited libraries. Mən çox nadir hallarda kitabxanaya gedənəm. But now I must write a report for my English class about the English language as a lingua franca. Mən indi İngilis dili dərsim üçün report yazmalıyam, hesabat yazmalıyam. Nə ilə bağlı? İngilis dili haqqında. Çox önəmli deyil, amma ki, buradakı lingua franca sözünü mən demək istəyirəm ki, o ortaq danışıq, yəni bir dildə hansı ki, ortaq bir dil hesab olunur. Adətən tarixi ölkə, tarixdə belə bir ortaq dillər olub. Məsələn, Azərbaycan dili müəyyən bir vaxt üçün ortaq dil olub, Qafqazın ortaq dili olub. Lingua franca. O dillər lingua franca dilləri adı daşıyır. Deməli, gedir yazmağa. What are you going to do? 3, 4, 1, 5. Aha. Sən nə edəcəksən? I want to look through some books. That's why I'm going to the library. Mən biraz bu kitabları gözdən keçirəcəm. Buna görə də kitabxanaya gedirəm. Cavabımız olacaq A bəndi. 12-ci sual. Choose the words denoting people's negative qualities. Denote sözünü bəlkə bilməyən tələbələr olar. Denote işarədir, ifadədir, yəni bu kimi, sign kimi. Yəni deyir ki, hansı negativ keyfiyyətləri işarə edir, hansı sözlər. Təbii ki, biz də pis mənalı olan sözləri seçməliyik. Accurate, təbii ki, bu çox bilinən sözdür, dəqiq deməkdir. Cruel, qəddar pis sözdür. Partial tamamilə deyil, qismən deməkdir. Partial qismən deməkdir, amma insan keyfiyyəti kimi, yəni tamamlanmamış, yarımçıq.
bu mənası var. Ona görə də 2/4-ü biz negatif kimi götürürük B bəndi. Creative, creative bu sözü hamımız bilirik. Creative isə yaxşı sözdür. 1-3 düz deyil, 2-4 düzdür. Negativdir. Davam edək. 13-cü sual. Judy asks. Bu complete the sentence dərslərindən biridir. Mürəkkəb cümləni tamamlamaq lazımdır. Baxın, cümlənin artıq bir qismi gedib, mübtədə plus xəbərdir. İndi biz ikinci qismini yenə eyni qaydada mübtədə plus xəbər şəklində davam etdirməliyik. Çox yaxşı bilirsiniz ki, budaq cümlələrində mübtədə və xəbərin yeri dəyişmir. Ona görə də bu ardıcılığı yadımıza salaraq testi həll edirik. Judy asks, if tropical storms affect people. Judy soruşur, tropik qasırğalar insanlara təsir edirmi? Ola bilər. Əsas odur ki, mübtədə plus xəbər qaydasındadır. Ask-dən də sonra zət gəlməyib. Sonra, do tropical storms, səhvdir. Köməkçi feil qabağa keçir deyə bir qayda onsuz da yoxdur. Mürəkkəb cümlələri tamamlamaq üçün budaq cümlə mübtədə plus xəbər olmalıdır. Üçdə zət gəlməz. Ask-dən sonra key bağlayıcısı zət gəlmir. Hansı ki, bir sıra feillərimiz var idi. Ask, wonder, to be interested in, tell. Bunlardan sonra birbaşa olaraq zət gəlmirdi. How do tropical storms? Yenə do. Do artıq bütün işi pozur. Bir də 5 doğrudur. How tropical storms affect people? Mübtədə plus xəbər. Budaq cümlə öz funksiyasını tamamladı. 13-də də cavabımız ona görə Y bəndi olur. Devam edək, 14-cü test. A number of projects on finding new sources. A number of projects. A number of dedikdə xəbər isim cəmdə, xəbər də cəmdə olmalıdır. Yeni resurs axtarışında çoxlu proyektlər təklif olundu. Mübtədamız a number of projects-dir. Mübtədamız. Xəbərimiz isə have been-dir. Çox doğrudur. Yəni, xəbər cəmdə, isim cəmdə. Bir doğru. Deməli, daha sonra ikinci, all the rivers in the region, regiondakı bütün çaylar are poisoned. Çirklənib. Çirklənib deməyək, hətta zəhərlənib deyək. 1-2. Çünki xəbərcəm, mübtədadacəm. Sonra, there are no seas or rivers which is not poisoned. Deməli, there is yarada biz baxırıq birinci tərəfə. Tamamilə doğrudur. Yəni, birinci tərəfə baxanda zərər olmasında heç bir problem yoxdur. No da oradan işlənir. Bəs bu cümlədə problem nədir? Cümlədəki problem odur ki, isn't yox, are not olmalıydı. Which nisbə əvəzliyi yadda saxlayın. Çox önəmli bir şeydir bu. Özündən əvvəlki ilə uzlaşır. Yəni, nisbə əvəzliklərdən sonra isim gəlirsə, yəni isim gəlir onsuz da, bu ismə bu xəbər uzlaşmalıdır. Hansı ki, çirklənib. Which are not olmalıydı. Dörddəki səhvdə one of my nephews study. Qardaşım oğullarından biri. Xəbəri də təkdə olmalıydı. Cavab olur 1-2. 15-ci sual. Which of the following are correct? Hansı düzdür? A useful machine. Machine sayılır. A artikli ilə işlənir. A useful, yəni bəs birdən fikirləşərsiniz ki, burada niyə an artikli deyil, a artiklidir. Yadda saxlayın, ümumiyyətlə artikl deyilişə görə. Deyilişə görə qoyulur ingilislərdə. Yəni orada U hərfin görəndə ad üstündə Y birinci çıxır axı hərf kimi. Ona görə a useful mention doğru cavabdır. Sonra such important program. Artikli yoxdur. Program, bax, bayaq da gördünüz.
Lab tutaq ki, xəbəriniz yoxdur proqram sözünü, sayılır-sayılmır. Fakt əvvəl gördünüz ki, cəmlənib, deməli sayılır. Siz burada such an important götürməliydiniz. İki səhvd. Radio message, message sayılır. A radio message olmalıydı. Artikli yanda olmalıydı. 100 cameras, kamera sayılır. 100, 100 100 deməkdir. Yəni fikirləşmək ki, burada artikl var, kamerasına niyə işlənir? Çox normaldır. Çünki 100 sözü özü 100-dür. Elə bilin ki, biz necə 100 deyiriksə, onlar da 100 deyir. Problem yoxdur. Such talented scientist. Such-dan sonra sifətli isim işlənib. Tamamilə doğrudur. Cavab olur 1, 4 və 5. Mətin sualına gəldik çatdıq. Mətini oxuyun və sualları cavablayın. Mətni qısaca oxuyuram. Punktuallıqdan danışır. Deməli, punctuality is a wonderful trait. Bir-bir oxuya-oxuya siz də tərcüməsinə baxın. Hansı sözün tərcüməsini bilmirsinizsə, qeyd edin. Punktuallıq möhtəşəm, insanın möhtəşəm davranışıdır. Hər kəs ona nə olur? Heyran olur, hörmət göstərir. Bu bir vərdişdir. Hər şeyi vaxtında eləmək, insanlara hörmətin göstərmək, display a person's respect, nümayiş etdirmək, display və vaxtını, hörmətini nümayiş etdirmək, yəni punktual adam belə olur. Əgər bir adam punktualdırsa işində, düz vaxtında işində olur və ona deyirlər ki, sən punktualsan, yəni işlərini düz vaxtında görür. Punktuallıq uğurun açarıdır. Demək olar ki, almost all great men, aha, demək olar ki, ən xırda işlərində belə punktuallıqdan əl çəkmir bu adamlar. Break the rules, qaydaları pozmaq. Qaydaları pozmurlar. Hər işdə punktualdılar, dəqiqdilər. They work without haste. Yəni, təlaşsız, eyni zamanda istirahətsiz işləyirlər və uğur qazanırlar. Punktuallıq... Deyir ki, bu insanlar, yəni punktual insanlar digərlərinə hörmət göstərir. In giving respect to others, we can earn it in turn. Qarşılığında, yəni hörmət göstərən adam hörmət qazanır. Earn, qazanmaq, buradakı itdə punktuallığın göstəricisi, yəni o hörmət, üzr istəyirəm, hörmətin əvəzliyidir. Baxın. Deyir, biz hörmət göstərəndə, biz hörmət verəndə insanlara, onlar da bunun qarşılığında bizə qaytarırlar. Yəni, hörməti bizə qaytarırlar. Earn it. Biz də hörmət qazanırıq. Work done in time is done well. Work put off often remains undone. People who waste their time and idle. Aha. Kim ki deyir vaxtını boş, mənasız dedikodulara sərf eləyir, o heç nə qazanmır. Come to nothing. An impactful man usually gives an impression. Aha, bəli. Yəni, punktual olmayan adam, o deməkdir ki, insanlara dəyər vermir, onların vaxtına dəyər vermir, belə. Sonra peşələr üzrə danışır. Məsələn, hüquqşünas, əgər punktual deyilsə, tezliklə müştərilərini itirir. Həkim, yenə punktual deyilsə, onu artıq gec-gec çağırırlar. Mağazanı açan adam, mağazanı vaxtında açmırsa, müştərilər hara gedir? Təbii ki, alış-veriş eləməyə başqa mağazalara gedir. Tələbə məktəbdə iştirak eləmirsə, dərslərini də vaxtında görmür. Çünki niyə? Leksiyaları, mühazirələri qaçırdır. Və behind their classes. Öz sinifindən arxada olur, geridə olur. Finally, they become unsuccessful. Yəni, nəticədə ilin sonunda imtihandan keçməkdə uğursuzluqla rastlaşırlar. Gəlin suallara baxaq. Mətnə görə punktual insanların üstünlüyü nədir? C bəndi. Show respect for others. Digərlərinə hörmət göstərirlər. Dəyər verməmək başqalarının vaxtına deyil. Come to nothing in work. Heç bir şey əldə etməmək. Təbii ki, əldə edirlər. Onlar fikirləşirlər ki, onların vaxtı daha çox vacibdir. Xeyr, punktual adamlar hər kəsin vaxtına hörmət göstərir. Leave the work undone.
İşi yarımçıq qoyur. Xeyr, punktual adam işi yarımçıq qoymaz. 17-ci sual. Dear highlighted pronoun it. It deyir nədir? It bayaq mən sizə də dedim, yenə deyirəm. Buradakı it respect-dir. Yəni, biz hörməti hörmət göstərərək qazanırıq. We can earn it, yəni we can earn respect in turn. Qarşılıqda qazanırıq. Cavabımız olacaq, D bəndi, respect. Davam edirik. 18-ci sual. Hansı deyir, hamısı düzgündür birindən başqa, except. Cavab E bəndidir. Əgər mağazanın sahibi vaxtında açsa mağazasını vaxtında açsa, o müştərilərini itirər. Client deyək, müştəri. Yəni, bu səhvdir. Vaxtında açsa, niyə itirsin? Amma bu birisi variantların hamısı düzdür. A bəndə deyir ki, lawyer punktual olmadıqca müştərilərini itirir. Düzdür. B bəndində. Həmişə gecikən tələbələr imtihanda uğursuzluqla rastlaşır. Düzdür. Həkim, hansı ki öz who doesn't visit his patients, hansı ki öz müştərilərinə, kim ki öz müştərilərinə baxmır, ziyarət eləmir, müştərilərinə baxmayan, pasientlərinə baxmayan həkim ignore olunur onlar tərəfdən. Yəni, artıq pasientləri də onu saymır. Prominent people gain their success by working at being punctual. Bəli, düzdür. Onlar uğur qazanır və punktual olur. Davam edirik. 19. What can be inferred from the passage? Deyir, nə qərara gəlirsiniz passage-də? Qərarımız bizim olur ki, being punctual shows that you are responsible and value yourself and others. Punktual olmaq insanı məsuliyyətli edir, başqalarına qarşı, yəni hörmətli olmaq deməkdir digərlərinə qarşı. Ona görə cavabımız B bəndidir. A bəndində deyir ki, əgər sən bu işi vaxtında görsən, bu tamamlanmamış iş sayılır. A bəndi səhvdir. C bəndində punktual olmayan insan tezliklə hörmət qazanır digərlərindən. Xeyr, C səhvdir. D-də. The habit of arriving doing things. Aha, vaxtında bir işləri görmək vərdişi punktual olmayan insanın xarakteristikasıdır, xüsusiyyətidir. Xeyr, səhvdir. Y bəndində. Əgər bir adam işi vaxtında görürsə, ona punktual demək olmaz. Ona elə punktual deyirlər. Y-də ona görə səhvdir. 20-ci suala da baxırıq. Which of the following does a punctual person to do gain success? Niyə görə uğur qazanır? Ən yaxşı, ən xoşa gəlimli variantları seçsəydiniz, cavabı tapa bilərsiniz. Displaces respect for people and their time. Öz hörmətini insanlara, yəni nümayiş etdirir. Nəyi? İnsanlara olan hörmətini və onların vaxtına olan hörmətini nümayiş etdirir. Works without haste. Bəli. Yəni, tərəddüdsüz çalışır. 1, 2, 1 də 5. Arrives and does things in the right time. Vaxtında hər şey işini görür. 3 səhvdir, vaxtını boşa sərf eləyir. 4 səhvdir, qaydaları pozur. Break the value, qaydaları pozmaqdır. Break the rule, üzr istəyirəm. Cavab ona görə A bəndi. Açıq tipli testlərə keçid alaq. Son 5 sual və açıq tipli testlər. Which interrogative sentences are correct? Mike cannot speak French fluently. Mike sərbəst ingiliscə danışa bilmir. Elə deyilmi? Ayrıcı suallarda heç vaxt bura inkardırsa, bura da inkar olmaz. Ayrıcı suallarda inkara təsdiq olmalıdır. Can he? Bir səhvdir. İkinci sual. Who can speak French fluently? Tamamilə düzdür. Kim deyir fransız dilini səlis danışır? Yəni, who mübtəda, üstə gəl, xəbər. Üçdə, who cannot speak French fluently? Kim danışmır? Düzdür. Yəni, kim danışmır? Can verdiyin kimi də cannot-la da sual verə bilərsən. Heç bir problem yoxdur. Who, üstə gəl, birbaşa feil. Üçdə, who does speak? Aha. Birincisi, yəqin ki, burada speak iki dəfə düşüb. Amma səhv buna görə deyil. Yəni, does olmamalıydı. Köməkçi feil olmamalıydı.
cümlənin mübtədasına sual verirsənsə, cümlə bu şəkildə olmalıdır. Who speaks French fluently? Eyni 5-dəki kimi. Cavab ona görə 2, 3 və 5-dir. 22-ci sual. Which of the given words are synonymous which with each other? Synonymous. Aha, sinonimlər istəyir də yəni. Aha. Sinonimlər. Focus. Fokus, fokuslanmaq. Bu söz bizdə də var. Nəyisə fokuslanmaq. Concentrate. Konsentrasiya olmaq. Bu da elə fokusdur. Diqqətini cəlb eləmək. Cavab elə yəqin ki, 1-2-dir. To contribute. Contribute daha çox pul vermək mənasında. Yəni, kimisə pulla provide eləmək, təmin eləmək. Bu mənada. Və yaxud da nəyisə pul yatırmaq. Contribute. Bu kimi istifadə olunur. Confirm. Confirm daha çox təsdiq etmək. Yəni, confirm təsdiq etmək mənasında istifadə olunur. 3-4. Take risks. Məsuliyyəti riskləri öz üzərinə götürmək. Bu da əlaqəsi yoxdur. 2 dənəsi sinonimdir. 23-cü sualdır. Hansılar düzdür? Prepositiondan olan açıq tipli sualdır. To communicate, communicate with. Deməli, communicate onsuz da with-lə istifadə olunur. Çünki əlaqə yaratmaq, ünsiyyət yaratmaq dostlarla. Bu tipli birləşdirici sözlər, belə deyək, birləşmə mənasında olan sözlər with-lə istifadə olunur. 1-23-də 1 düzdür. 2-də to find a job in abroad. Ümumiyyətlə, abroad sözündən heç bir preposition işlənmir. Nə to abroad, nə in abroad, nə at abroad. Heç nə. 3-də to contribute in a project. Yəni, inlə işlənməz. Yenə deyirəm, bu pul verməkdir. Yəni, nə isə vermək, xüsusilə pul vermək mənasında istifadə olunur. Donate. Amma inlə işlənmək biraz. Məsələn, proyektə pul yatırırsansa nə ilə işlənər? To the project, məsələn, maksimum bu şəkildə istifadə oluna bilər. Proyektə pul yatırmaq. Ona görə 3 də buna görə səhvdir. Confirm, nə isə təsdiqləmək. Yəni, nə isə təsdiqləmək. Confirm something. 1-4. 5-ci də consist of ibarət olmaq. Consist of-dan istifadə olunur. Cavabımız 1-4-dür. Of dedikdə, yəni bir feylə olan. Birdən iki feyə ağlınıza gələr, bir feylə. Consist of. 24-cü sualada nəzər yetirək, 24 və 25. What can we do to protect nature? Nəyin əməliyi təbiəti qorumaq üçün? Use ecologically unsafe fuel, which is not polluting the atmosphere. Səhvdir. Deyir ki, təhlükəsiz yanacaqdan istifadə etmə. Hansı ki, atmosferi qoruyur. Biz təhlükəsiz yanacaqdan, safe fueldan istifadə etməliyik. Bir, səhvdir. 2-də, strict sanctions and penalties at the national level for pollution of the atmosphere, water and earth. Ciddi sanksiyalar və penalti, yəqin ki, futboldan bilirsiniz penalti. Cəzalar var, cərmələr var. Penalti cərmədir. Cərmələr və cəzalar tətbiq olunmalıdır. Atmosferin suyun çirklənməsi ilə bağlı. Düpbədüz. 3-də, don't use chemicals in the garden. Deyir ki, kimyəvi maddələrdən çox istifadə eləməyin. Yəni, düzdür. İstifadə eləməməliyik təbiət üçün. Try to avoid buying plastics. Almaqdan əl çəkin plastik şeyləri. Çünki onu geri dönüşüm eləmək çətindir. Recycle, geri dönüşüm. Düzdür, plastika geri dönüşümü. Gərək hansısa bir məişət əşyası kimi istifadə eləyəsən ki, bəlkə onu istifadəsi yararlı olsun. Təbiətə tullantıdır birbaşa. Turn on the light when you leave the room. Otağı tərk eləyəndə işığı yandır. Niyə? Otağı tərk eləyəndə işıqlarımızı keçirtməliyik. Bu, bizim təbiətə olan borcumuzdur. 2, 3, 4. 25-ci sual. Match the words to their definition. Mənalarına görə definition-ı seç. Attach. To attach. Birləşdirmək. Belə deyim də mən sizə.
Bu Türk dilinde var, ataş deyirlər. Sənədləri birləşdirmək. Amma bizdə rus dili daha çox istifadə olunur deyə hələ də skripka. İki sənədi bir-birini birləşdirmək üçün skripka istifadə olunur, düzdürmü? O da isim kimi skripka mənasını verir. İndi to attach deyəndə birləşdirməkdir. To join one thing to another. Tamamilə doğrudur. 1C. Həm rus dilində, həm türk dilində, həm Azərbaycan dilində öyrənmiş olduq sözü. To broadcast. Broadcast yayımdır. Yayım. To send out programs on TV or radio. Bəli, proqramları TV və yaxud da radioya ötürmək. Yayım gücü. 2Y. 3-də confirm. Bayaq da bu sözü istifadə etdik. Confirm, təsdiqləmək. Deyirsən ki, bu düzdür. Təsdiq edirsən. Buna deyirlər to state that something is true. Yəni, de, ben de. Digər variantlarda nə qaldı? A, B variantları səhv eləmirəmsə boşda qaldı. Find a mistake in something, səhv tapmaq, nədəsə. Burada elə bir söz yoxdur. Promise to do something, nəyisə etməyə söz vermək. Yəni, burada o definition ait bir şey yoxdur. Çox təşəkkür edirəm məni dinlədiyiniz üçün. Ümid edirəm ki, növbəti həftəki qəbul imtahanında ən yüksək nəticələri yığasız. Hər birinizə uğurlar arzulayıram. Hər biriniz bizim üçün çox dəyərlisiniz. İnşallah istədiyiniz ixtisasa, istədiyiniz ballarla daxil olasınız və bizi də sevindirəsiniz. Çox sağ olun.